Her bir şirket, her bir biznes öz özlüğünde bir canlı organizmdir. Ve necə ki insanın orqanizmində bildiyimiz elementler var, böyrək, ürək vs. Eləcə də şirkətlərdə də bu bildiyimiz elementler müxtəlif funksiyaları həyata keçirən strukturlardır. Mən hesab edirəm ki, bu strukturların hər biri vacibdir. Mən hesab edirəm ki, bu strukturların hər birini düzgün şəkildə qiymətləndirildiyi zaman şirkət böyüyə bilər. Bugün mən sizə belə bir düşündüyüm metafora barədə informasiya vermək istəyirəm. Maliyyə və ya mühasibatçılıq və ya şirkətin kassası heç bir şəkildə şirkətin bugünkü durumu barədə məlumat verə bilməz. Yəni, mən demək istəyirəm ki, əgər bugün sizin kassanızın durumu əslində məcazi mənada avtomobilin arxa güzgüsüdür. Biz bilirik ki, avtomobilin arxa güzgüsü heç vaxt bizə öndə ola biləcək və ya öndə baş verəcək problemi görsətmir. Arxa güzgü yalnız bizim daha əvvəl keçdiyimiz yerin görsədir və bir də görsədir ki, arxada vəziyyət nətərdir, hansısa bir zil, kamaz bizim üstümüzdən keçməyəcək ki, çox məcazidir və ya arxamızca polis düşməyib ki. Arxa güzgüsünə baxmaq lazımdır avtomobilin, amma biz bilirik ki, bütün proseslər əslində ön güzgüdə və ya şüşədə gedir, də öndə gedir və sən arada bir arxaya baxmalısan. Sən yalnız arxaya baxmaq beyni ilə avtomobilini sürsən, nə baş verəcək? Sizin də bildiyiniz kimi Allah görsətməsin, ondan baş verəcək. Heç bir şəkildə maliyyə nəticələri biznesin hədəfi ola bilməz. Biznes maliyyə nəticələrini hədəf kimi göstərdiyi zaman, götürdüyü zaman, o zaman bilirsiniz nə baş verir? Sənin hədəflərin maddiləşir və sən gələcəkdə sənin başına gələcək proseslərdən xəbərdar olmursan. Biznes yalnız maliyyə və ya pulun üzərində deyil, həmçinin düzgün hədəflərin üzərində getdiyi zaman təyin olunur. Hədəfin rəqəmsal ifadəsi ola bilər ki, puldur, ancaq pul heç bir şəkildə sənin prosesinin ana hissəsi deyil. Pul yan effekti. Yəni, sən nəyisə düzgün həyata keçirəndə yan effekt olaraq sənin kasında pul çox olur. Sən nəyisə səhv həyata keçirəndə, yəni biznesini səhv aparanda yan effekt kimi sənin kasında pul olmur. Bu, öz-özlüyündə bir fəlsəfədir və mən əminəm ki, hər bir sahibkar pula yan effekt kimi baxdığı zaman onun biznesi daha düzgün istiqamətdə inkişaf edəcəkdir. Arxa güzgüyə baxmaq lazımdır, ancaq fikriniz daim arxa güzgüdə olmasın. Proseslər navigatorda, proseslər sizin avtomobilinizin önündə, proseslər yolda olur. Daim fikriniz yolda olsun. İnanıram ki, düzgün sürsəniz, sizin yan effektiniz, yəni kassanız daim pulla çox olacaq. Kassanızda pul daim çox olacaq. İşlərinizdə uğurlar.